Mən Azərbaycanlıyam. Salam hörmətli tamaşaçılar, statın son efirdədir. Artıq 7 ildir ki, 11 oktyabr Birləşmiş Millətlər Təşkilatı tərəfindən Beynəlxalq Qızlar Günü kimi elan olunub. Bu gün də özündə əsasən də gənc qızların cəmiyyətə ekstradisiyası, həyatda özünü nə dərəcədə realizə etmə imkanlarını diqqəti cəlb etməyi ehtiva edir. Bəs bizdə vəziyyət necədir? Bütün sadalanan amillərdən yana qızlarımız üçün hansı imkanlar var? Bununla bağlı hüquqi baza yetərincədirmi? Bu mövzuda söhbət etmək üçünsə studiyamıza millət vəkili Sona Əliyeva təşrif buyurub. Sona xanım, xoş gəlmişsiniz. Salam, xoş gəldik. Sona xanım, adətən xanım millət vəkillərinin seçiciləri arasında qızlar və xanımlar daha çox üstünlük təşkil edir. Bu baxımdan qızlarımız, xanımlarımız sizə əsasən hansı problemlərlə müraciət edir? Ümumiyyətlə, seçicilərin əlbəttə ki, çox şaxəli müraciətləri olur. Təhsillə bağlı, işsizliklə bağlı, torpaq məsələlərlə bağlı, müayinə, müalicə, əməliyyat. Amma birmənalı şəkildə qadınların böyük əksəriyyəti çox hallarda aliment məsələlərinə müraciət edir, yaşayış hüququnun verilməməsindən bağlı və yaxud da yaşayış yerinin təmin olunmamasından bağlı. Bu kimi problemlər çox təəssüf ki, hal-hazırda cəmiyyətimizdə mövcuddur və əlbəttə ki, bir millət vəkili qadın olanda qadınlar daha ürəkli bir şəkildə gəlib müraciət edə bilirlər və biz də çalışırıq ki, əlimizdən gələn şəkildə onlara həm hüquqi, həm mənəvi dəstəyi göstərək. Bəs gənc qızlarımızla bağlı, məsələn, bu gün onların özlərini cəmiyyətə təqdim etmək üçün, realizə etmək üçün imkanlar, şəraitlər, hüquqi baza yetərincədirmi? Mən düşünürəm ki, Azərbaycanda ümumiyyətlə gender bərabərliyi məsələsi hüquqi baxımdan kifayət qədər təmin olunub və Azərbaycanda qadınlar və kişilərin hüquqları və vəzifələri bərabərdir. Bu, sadəcə olaraq qanunverici baxımdan belədir. Ona görə ki, bütün cəmiyyətlərdə olduğu kimi tarixən, həmişə, bütün dövlətlərdə və bütün cəmiyyətlərdə qadınlar adətən kişilərdən asılı vəziyyətdə olublar və çox təəssüf edirəm ki, Azərbaycan cəmiyyətində də hələ də bu kimi problemlər mövcuddur və biz zaman-zaman belə problemlərlə qarşılaşırıq, amma əlbəttə ki, çalışırıq ki, müəyyən dərəcədə ən azından bunu həm qınaq vasitəsilə, həm belə şəxsi görüşlərdə insanlarımıza təsir eləyək qadınların işləməsinə, oxumasına, ümumiyyətlə özünü reallaşdırmasına, cəmiyyət öz mövqeyini tutmasına dəstək göstərməyə çalışırıq. Amma mən deyərdim ki, bugün Azərbaycanda nəinki hüquqi baza, ümumiyyətlə dövlət siyasəti qadınların cəmiyyətdə vəzifə tutmasını, yer tutmasını, ümumiyyətlə dövlət orqanlarında çalışmasını dəstəkləyir. Bununla bağlı bilirsiniz, müvafiq addımlar atılır. Məhz 2013-cü ildə cənab prezidentin təşəbbüslərindən biri də o idi ki, məhz bütün icra hakimiyyətlərində qadın müavinlərinin biri mütləq qadın olmalıdır. Bizdə hər seçkidə parlamentdə qadınların sayı artır, hər bələdiyyə seçkilərində qadınların bələdiyyə üzvü olaraq, bələdiyyə sədrləri olaraq sayının artılmasına xüsusi önəm verilir. Eyni zamanda bilirsiniz ki, Mərkəzi İcra Hakimiyyəti orqanlarında da bir çox nazirliklərdə deməli, müavinlər qadındır və Azərbaycanda iki komitə sədri də qadındır və əlbəttə ki, dövlətin mövqeyi başqa, amma cəmiyyətin yanaşması burada çox önəmlidir və cəmiyyətdə mən düşünürəm ki, bu stereotiplər nə qədər çox biz maniyalar aşmağımıza baxmayaraq, bizim yenə də müəyyən maniyalar aşmağımıza hələ var. Azərbaycanda da, xüsusilə cənub rayonlarımızda erkən nikah problemi var, bu həmişə aktual olubdur. Sizin bu barədə baxışlarınız necədir erkən nikaha? Əlbəttə ki, çox pisdir. Ümumiyyətlə, erkən nikahlara olan münasibət bir şüurlu və təhsilli vətəndaşın normal münasibət bəsləməsi ümumiyyətlə mümkünsüzdür deyə düşünürəm. Çünki erkən nikahlara düzdür, oğlanlar da cəlb olunur qızlarda, amma adətən Azərbaycanda daha çox, ümumiyyətlə dünyada daha çox erkən nikahlara qızlar cəlb olunur. Qanunvericilik baxımından bildiyimiz kimi, deməli, nikah həddi bizdə 18 yaşa çatdırılıb və müəyyən, deməli, əsaslar göstərilməklə bu yaş bir il azaldıla bilər, yəni 17 yaşında nikaha girilə bilər. Amma hər bir halda dövlət bununla bağlı
bariyerlər qoymağa çalışır ki, ergen nikahın qarşısını alsın. Bu həm insana düşünürəm ki, psixoloji baxımdan, həm fiziki baxımdan, həm də ki, hər mənada ümumiyyətlə insan orqanizminə də, insan mənəviyyatına da, psixologiyasına çox mənfi təsir edən bir cəhətdir. Həm də bu gələcəkdə ümumiyyətlə aqressiv insanların bir formalaşmasına və həm də cahil düşüncəli insanların formalaşmasına gətirib çıxardan bir məsələdir. O baxımdan əlbəttə ki, buna sadəcə olaraq ictimai siyasi xadimlər deyil, cəmiyyət özü də mübarizə aparmalıdır. Bu qınaq şəklini almalıdır. Belə şeylər əhali tərəfindən, rayonlarda əlbəttə ki, ağsaqqallar, ağbiçəklər tərəfindən qınanmalıdır ki, belə şeylərə yol verilməsin. İctimai qınaqların olmasına baxmayaraq, Azərbaycanda bu gün qız uşaqlarının abort edilməsinə görə dünyada bir sıra ölkələrlə, öncül ölkələrlə bir yerdə sadalanır, durur. Bu, təbii ki, xoşa gələn bir amil deyil. Əlbəttə, bu ümumiyyətlə, bütün dünyada olduğu kimi Azərbaycanda da qanunvericilik bazasında 5 ayına qədər uşağın cinsinin müəyyənləşdirilməsi ilə bağlı müəyyən qadağalar mövcuddur. Yəni, bu halda buna, bu vaxta qədər ki, dövrdə əgər həkim tərəfindən uşağın cinsiyyəti müəyyən olunub və valideynlərə bildirilirsə, həmin həkim məsuliyyət daşıyır. Yəni, inzibati məsuliyyətə cəlb edilməlidir. Amma baxmayaraq ki, burada da yenə biz cəmiyyətin yanaşmasını görürük və Azərbaycan cəmiyyəti bir mənalı şəkildə patriarxal cəmiyyətdir və patriarxal cəmiyyətdə də əlbəttə ki, kişilər həmişə üstünlük təşkil edir. Bu bir reallıqdır. Bunu matriarxal etmək üçün nə etmək lazımdır? Bunu matriarxal etmək üçün mən düşünürəm ki, qadınlar daha güclü olmalıdır, daha güclü olmaq üçün də təhsilli olmalıdırlar. Bizdə bayağı mən oxudum, millət vəkillərimizdən biri deyir ki, bunun səbəbini cəmiyyətin bir qədər imkanlı olması, şəraitin yaxşı olması, pullu olması ilə əlaqələndirir ki, artıq bizdə tək şəhərdə deyil, rayonlarda, kəndlərdə də ultrasəs müayinəsi aparmaq olur, bu dünyada pulsuz və yaxud çox ucuz qiymətədir, bununla əlaqələndirir. Bunu qadağan eləmək təklifləri də var. Buna münasibətiniz necədir? Bu, ümumiyyətlə, texnologiyanın inkişafı ilə bağlıdır. Əvvəllər bildiyimiz kimi, bu ultrasəs aparatları, belə deyək, cihazları sadəcə Bakı şəhərində idi və əhalinin müəyyən bir qismi üçün əl çatmaz idi. Amma artıq texnologiyanın sürətli inkişafı və bu cihazların kifayət qədər əvvəlki dövrlərə nisbətən kifayət qədər ucuzlaşması bunu daha əl çatan eləyib və əlbəttə ki, bundan da sui-istifadə eləyən elə mən bunu demək istəməzdim, amma həkimlər də var ki, elə kəndlərdə də bugün reallıqdır ki, ultrasəs aparatları var və bu cihazlar vasitəsindən həm xəstəliklərin diaqnoz qoyulur, həm də uşaqların cinsiyyəti müəyyən olunur. Bununla bağlı qeyd elədiyim kimi, qanunvericilikdə 5 ayına qədər əslində cinsiyyətin bilinməsi ilə bağlı müəyyən qadağa var, amma təəssüf eləyirəm ki, biz burada elə vətəndaşlar da, elə həkimlər də qanunun aliliyini göz özündən yayındıraraq bu kimi əməllərə əl atırlar və çox təəssüf edirəm ki, bugün Azərbaycanda qız uşaqlarına qarşı belə selektiv məhv etmə prosesi hələ də var. Mən cəmiyyət düşünürəm ki, bunu artıq anlamalıdır ki, qız və yaxud da oğlan uşağının fərqi yoxdur. Mən əminəm ki, bu məsələdə qadağalarla da nəyəsə nail olmaq olmaz. Yəni, bizdə qadağa olacaq, gedəcək Gürcistanda, Türkiyədə, İranda deyəcəklər. Və statistika həqiqətən də acınacaqlıdır, artıq 100 qıza 105 oğlan düşür. Rəqəmlər 116-nın mən bildiyim qədərindən 100-ədir. 100-ədir. 116 oğlana 100 qızdır. 100 qızdır. Bu getkidə statistika nisbət dəyişir. Bə. Bu sonu necə olacaq bəs? Biz əslində həm təbiətin qanunlarını pozuruq. Oğlanlarımız gedir sonunda rus qızları alır gətirir, onda valideynlər takib bəyənmirlər. İlk olaraq bunun hamısı düşüncədə dəyişməlidir bu fikirlər və daha sonra bu məsələlər qanunvericilik və digər formada belə deyə, öz əksini tapmalıdır. Dövlət bugün öhdəsinə düşən vəzifələri yerinə yetirir, qanunlarda bu qadağalar müəyyən eləyir, cinayət məsuliyyəti, inzibati məsuliyyətə cəlb edilməsi ilə bağlı bu kimi hallarda qanunvericiliyi təkmilləşdirməklə məşğuldur, cərimələri artırmaqla, eyni zamanda müəyyən, belə deyək də, müəyyən hallarda daha təsirli vasitələr əl atmaqla, amma görünür ki, bunlar kifayət deyil, çünki bir mənalı cəmiyyətin düşüncəsində bu stereotiplər sınmalıdır. Bizdə cəmiyyətdə həm də qadına şiddət mövzusu həmişə gündəmdə olub, son günlərdə də bəzi hadisələr oldu. Bu məsələyə baxışlarınız necədir? Biz məsələyə bir statistika baxımından yanaşaq. 2018-ci ildə statistikada 1200-ə qədər məişət zorakılığı hadisəsi qeydə alınmışdı ki, onu 300-dən çoxsu kişilərə, 900-ə qədər isə qadınlara qarşı zorakılıq
halları idi. Bu Daxili İşlər Nazirliyinin rəsmi açıqlamasıdır və əlbəttə göründüyü kimi qadınlar daha çox məişət zorakılığına məruz qalır. Və mən deyərdim ki, bütün cəmiyyətlərdə bu var. Dünya bundan sığortalanmayıb. Adətən bütün dünyada qadınlar zərif cinsin nümayəndələri olduğu üçün daha çox zorakılığa məruz qalırlar. Amma Azərbaycanda da vəziyyət, mən deyərdim ki, son zamanlar elə ürək açan deyil. Azərbaycanda qanunvericilik tərəfinə biz baxsaq, məsələn 2012-ci ildə səhv eləmirəmsə, məşət zorakılığı haqqında qanun qəbul olundu və o, deməli, qanuna əsasən deməli, məşət zorakılığının deməli, növləri müəyyən olundu və bununla bağlı cinayət məsuliyyəti, inzibati məsuliyyətlə bağlı orada müəyyən məddələr nəzərə alındı, qeyd olundu və bütün bunlar əlbəttə ki, hüquqi tərəfində məsələnin tərəfidir və Azərbaycanda hər zaman dövlət səviyyəsində qadın siyasəti prioritet olub, qadınların inkişafı, qadınların özünü reallaşdırması, təhsili və digər məsələlər, çünki bizim ölkəmizdə həm də bildiyimiz kimi ayrıca bir komitə fəaliyyət göstərir, qadın, ailə, qadın və uşaq problemləri üzrə komitə, eyni zamanda parlamentdə ailə qadın məsələləri üzrə ayrıca bir komitə fəaliyyət göstərir və bu, mən deyərdim ki, hökumətin bir dəstəyidir və hökumət hər zaman, dövlət hər zaman qadın siyasətini dəstəkləyir. Amma bir də yanaşmaya bu tərəfdən baxaq, cəmiyyət olaraq biz qadını necə münasibət göstəririk. Tarixən əlbəttə ki, Azərbaycan qadının həmişə ailədə rolu, belə deyək də, hörmətli olub, ehtiramla yanaşılıb, bizim qadınlarımız qan barışdırıb, bizim qadınlarımız söz sahib olub, ağ bir şəhliyə eləyib. Tarixə baxsaq, diplomatımız olub, şairəmiz olub, müxtəlif missiyaları yerinə yetirən bizim çox önəmli insanlarımız olub tarixdə, amma bugün Azərbaycan cəmiyyətində düşünürəm ki, bir mənalı deyil qadına münasibət. Bəzi ailələrdə qadın həddindən artıq, mən deyərdim ki, idarə edicidir, bəzi ailələrdə isə qadın həddindən artıq kölə kimi belə deyək də, hesab olunur və əsasən də regionlarda qadına münasibət bir mənalı deyil. Qadındırsa, deməli, onun vəzifəsi uşaqlara baxmaq, uşaqları tərbiyə etmək, nə bilim, ailənin qayğısını çəkmək, amma əlbəttə ki, qadın da bir bərabər hüquqlu şəxs kimi və Azərbaycan hələ Amerika və Avropadan öncə qadına seçki hüququ verən bir dövlət kimi, sivil bir cəmiyyət kimi Azərbaycanda mən düşünürəm ki, bugün bu münasibət yol verilməzdir. Yəni, qadına şiddət yol verilməzdir. Biz bugün dünyada, elə Azərbaycanın özündə də heyvan hüquqlarının müdafiəsindən danışırıqsa, bu hüquqları müdafiə edən insanlar lazım onda küçə çıxa bilirsə, biz qadın hüquqlarını biz niyə müdafiə eləmiyik, qadınların yanında niyə durmayaq və qadına münasibət niyə dəyişməməlidir? Bugün biz oxuyuruq hər gün xəbər saytlarından qadına nə formada qadın ölümləri, qadına şiddət, zorakılıq, müxtəlif hadisələrin baş verməyi. Mən düşünmürəm ki, burada bir mənalı şəkildə olaraq günah elə qadındadır. Çünki Azərbaycan cəmiyyətində çox maraqlı belə son zamanlarda çox aktual olan atalar sözləri də var. Məsələn, yaxşı at özünə qamçı vurdurmaz, nə bilim, yaxşı... Yəni, qadın əgər yaxşı qadındırsa, özünə söz dedirtməz. Əslində, mən bunu düzgün bir hal saymıram və çox təəssüf edirik ki, çox rast gəlirik. Biz intihar hadisələrinə də rast gəlirik, elə ölüm hallarına da rast gəlirik, ümumiyyətlə zorakılığa, şiddətə də rast gəlirik. Hər bir halda bu canlı olaraq insana qarşı yol verilməz hərəkət. Səsləndirdiyiniz fikirlərin bir çoxu bugün, belə deyək, Azərbaycanda da vüsət götürən o feministlərin səsləndirici şüarlarla daha çox üzrə düşür. Ancaq belə antifeminist fikirlər də var da. Məsələn, bir çoxlar deyir ki, tutaq ki, avtobusa qadın minəndə yer, deyirlər ki, niyə yer vermirsən bizə? Müharibə olanda kişiləri qabağa verilə bilir, çətinlik olanda kişilər qabağa gedir. Amma rahatçılıq olanda qadınlar deyir ki, biz sizdən bərabərik. Niyə bəzən zərif olurlar, bəzən özlərini istəyirlər kişilərlə bərabər tutsunlar? Mən deməzdim ki, mənim dediyim fikirlər feminizmlə üst-üstə düşür. Mən sadəcə olaraq cəmiyyətdə həm hüquqi formada, əgər qadın və kişinin konstitusion hüquqları və vəzifələri eynidirsə, əlbəttə ki, bu hüquqları eyni dərəcədə cəmiyyətdə də əməl olunmalıdır. Çünki hər bir insan bir şəxsiyyətdir və sosial varlıq kimi bu cəmiyyətdə formalaşır və bütün belə deyək, o cəmiyyətdə olan seçimlərdən o da yararlanmalıdır və əgər biz qadının seçimlərini məhdudlaşdırırıqsa, deməli, onun hüquqlarını da məhdudlaşdırırıq. Mənim yanaşmam bu tərzdir. Amma sizin dediyiniz qaydada da, bilirsiniz, bunlar əslində Azərbaycan ümumiyyətlə cəmiyyətində bu baxışlar çox ziddiyyətlidir. Məsələn, biz tarixən həmişə qadına hörmətlə yanaşmışıq.
Qadın girəndə həmişə kişilər ayağa durub. Qadınlar, məsələn, keçəndə kişilər qapı açıb. Bugün də bu reallıq var, bugün də bu Azərbaycan kişisində bu mədəniyyət var. Və bunu qorumaq lazımdır, bunlar yaxşı dəyərlərdir. Niyə də qadına yer verməyək, niyə də qadın oturanda, ayaq üstə qalanda ona yer verməyək, qapı açmayaq, yol göstərməyək, biz ona hörmətlə yanaşmayaq. Axı, qadın həm də bir anadır, qadın həm də bir nəslin daşıyıcısıdır. Birinin bacısıdır, birinin anasıdır, birinin həyat yoldaşıdır və qadın həmişə Azərbaycan cəmiyyətində dəyərlidir. O həm namus, qeyrət namizidir. Yəni, bu baxımdan Azərbaycan mentalitetində bu dəyərlər mən düşünürəm ki, xalqın əxlaqına və mental dəyərlərinə söykənir. Son vaxtlar qız uşaqları arasında intihar sayılarının artması da müşahidə olunur. Elə son Yelena məsələsində yəqin xəbəriniz var. Sizcə o qızcığazın ölümündə günahkar kimdir? Cəmiyyətmi? Bəziləri cəmiyyəti günahlandırır, bəziləri məktəbi, bəziləri valideynləri. Sizin baxışlarınız necədir? Bilirsiniz, mən düşünürəm ki, bütövlükdə burada cəmiyyətin hər bir üzvü günahkardır. Yəni, valideynlər də, məktəbdə çalışanlar da, biz hamımız günahkarıq. Ona görə ki, Elina misalında belə məsələlərə nə qədər laqeyd düşüncədə olduğumuzu biz özümüz üçün aşkar elədik. Və ortada bir insan taleyi var idi və bu insan taleyinə qarşı olan bir biganəlik var idi. Təbii ki, biz Elinanın məsələsi ilə bağlı çox detallara girə bilmirik. Ona görə ki, bu hələ də istintaq və məhkəmədə olan məsələdir və əlbəttə ki, bu proses yekunlaşdıqdan sonra bununla bağlı ictimaiyyətə belə əsl həqiqətlər açıqlanacaq. Amma mən düşünürəm ki, bugün biz yolda yıxılan bir insana əlimizi uzatsaq, bir köməyə ehtiyacı olanın yanında olsaq, dinləsək ən azından, bu uşaq olsun, böyük olsun, kiçik olsun, məktəblərdə əsasən. Çünki bugün biz çox mürəkkəb bir dövrdə yaşayırıq və informasiyanın kifayət qədər bol olduğu və o informasiya əlçatanlığın həddindən artıq sürətli olduğu bir dövrdəyik. Bugün uşaqların internetə çıxış imkanları həddindən artıq çoxdur. Valideynlər hamısı uşaqlara telefonlar alır, verir, planşetlər, kompüterlər və bu bol informasiyanın arasında o virtual məkanda onun kimlə rastlaşacağı və onun hansı təhlükəni gözləyəcəyini biz bilə bilmərik. Və bir valideyn olaraq, əlbəttə ki, bir vətəndaş olaraq da bizim hər birimizin borcudur ki, biz uşaqları o mövcud təhlükələrdən qoruyaq. Bu məsələnin bir tərəfidir. Bir digər tərəfində əlbəttə ki, həm valideyn laqeydliyi, həm məktəb laqeydliyi. Çünki hər bir uşaq dəyərlidir, hər bir insan dəyərlidir, hər bir insan taleyi dəyərlidir və bu dəyəri itirmək olmaz. Ona görə də o baxımdan da mən düşünürəm ki, burada biraz cəmiyyət düşünməlidir. Bax, bu hadisədən sonra düşünməlidir və biz harada nəyi səhv edirik? Və harada bizim yanımızda olan qonşumuzmu, qohumumuzmu, yoldaşımızmı, dostumuzmu, kim harada səhv edir bu məsələlərdə və biz necə ümumiyyətlə cəmiyyətimizi sağlamlaşdırmalıyıq ki, bu proseslərdən necə qoruyaq? Bax, bununla bağlı düşünürəm ki, artıq hamımız düşünməliyik. Yəqin siz də yaxud müşahidə edibsiniz ki, analar özləri belə övladları içində qız uşaqlarına daha ciddi yanaşırlar, daha çox məhdudiyyətlər, qadağalar qoyurlar. Mən deməzdim ki, bu bütün ailələrdə belədir. Mən düşünürəm ki, bu hər ailənin özünü seçdiyi mövqedir. Amma ümumilikdə Azərbaycan cəmiyyəti qadına mühafizəkar yanaşır və qadını qorumağa çalışır. Ona görə ki, Azərbaycan qadını qeyd elədiyimiz kimi həmişə hörmət, ehtiram sahibi olduğuna görə yəqin dəyərli olduğu üçün qorumağa çalışır. Baxımdan məhdudiyyətlər çoxdur, amma biz baxaq bu məhdudiyyətlər nə ilə bağlıdır? Bu məhdudiyyətlər təhsil almayla bağlıdır, yoxsa bu məhdudiyyətlər geyim tərzindən, həyat tərzindən bağlıdır və yaxud da bu onun seçdiyi, həyat yolunu seçdiyi insanla mı bağlıdır? Ona görə də mən düşünürəm ki, əlbəttə Azərbaycan cəmiyyəti razılaşıram sizlə ki, qadına daha mühafizəkar yanaşır, amma əlbəttə ki, bu kateqoriyalara ayrılır, bu kateqoriyaları analiz eləmək və nəticə çıxartmaq lazımdır ki, hansı daha yaxşıdır, hansı pisdir. Mən düşünürəm ki, bunun ən pis əlbəttə ki, təhsilə qoyulan məhdudiyyətlərdir. Çünki Hacı Zeynalabdin Tağıyev də demişdi ki, bir təhsilli qadın, bir təhsilli ailə deməkdir. Əlbəttə, qadın təhsilli olması, onun övladlarının da təhsilli olması və ümumiyyətlə, o ailənin həm sağlam, həm xoşbəxt olması deməkdir. Hərdən nəsə mənə gəlir ki, qızını döyməyən dizini döyər atalar sözü yox, analar sözü olub o nə vaxtsa. Azərbaycan şərqlə qərbin belə deyək, qovşan nöqtəsində yerləşir və bu baxımdan biz nə şərqin bütün adət-ənənələrini olduğu kimi qəbul eləyə bilirik, nə Avropanın.
dəyərlərini tam olaraq qəbul etmirik və ona görə mənə elə gəlir ki, bizim qızlarımız da, xanımlarımız da çox çətin, belə deyək, durum seçim qarşısında qalırlar və bəlkə də bütün narazılıqlar bundan yaranır ki, nə qızlarımız Avropalı kimi Avropalı deyil, nə şərqli xanımı kimi şərqli deyil. Hər halda bütün xanımlarımıza, qızlarımıza uğurlar arzulayaq. Sonu xanım, mən sizə təşəkkür edirəm studiyamıza gəldiyinizə görə, minnətdarım sizə. Mən təşəkkür edirəm, çox sağ olun. Sizlərlə sağollaşıq, hörmətli tamaşaçılar. Gələn şənbə görüşənə dək salamat qalın.